Yəni quyudakı ifadəni sadalaşdırırız. Dastaq qalsın içindəki ifadəni sadalaşdırırız. Yəni əlaqədə yazıb aldıq. Ümumi məxrəc tapışdan aldın. Birinci məxrəcini, birinci kəsrinin məxrəcini köpətürçülərə əcratamız. Deyin. X minus Y, X plus Y. Minus X bölü X minus Y'nin kvadratı. Birinci məxrəcdə X minus Y və X plus Y köpəltücülər var. İkincisi X minus Y'nin ikinci dərəcəsi. Şimdi qalıb, ümumi məxrəc X minus Y, X plus Y, X minus Y'nin kvadratı. Bana bu ümumi məxrəc olardı. Çünki X minus Y'nin hətta dərəcəsi ikinci məxrəcdə, birinci məxrəcdə birinci dərəcədə. X plus Y'nin kətlə dərəcəsi 1. Ümumi məxrəc bulur. Birinci məxrəcini buna getiriş üçün kəsirin, birinci kəsirin sürət və məxrəcini biz X minus Y'nin kətlə paytırışımız gerək. İkinci kəsirin sürət və məxrəcini X plus Y'nin kətlə paytırışımız gerək. Bu halda suratda x kvadrat minus x y minus x kvadrat minus x y mahraj esa x minus y'nin kvadratı x plus y x kvadrat minus x kvadratla bir-birini yo'qotadi. Qolganini esa quyidagi yozishimiz mumkin. Minus 2xy bölü x minus y'nin kvadratı x plus y. Yəni köpəltürü əməlini bacaramız. Demək ikinci iş. Bu qavsının, yəni bana bir ifadəni minus 2xy köpəltürü ikinci kəsrinin, bana bir kəsrinin suratını quyudakı şey yazışımız mümkün. Y minus x'nin kvadratı. Qabaq qısaltdıramız. 2 2 bilan qısaltdı. X bu x bilan qısaltdı. Y minus x'nin kvadratı x minus y'nin kvadratı qısaltdı. Keyin suratda minus y məxrəcdə isə x plus y kvadratı. Üçüncü iş. Minus y bölü x koşu y koşu y koşu ya y bölü x koşu y. Okay. Birinci ifade y bana şu ifade minus işaretle bir yerde şu sabahlı her birini yukatardı. Not falan. Cevap mı? No.